Amerikan yeni seçmiş Prezidenti Biden Putin'e qatil deyib və Biden'in də İlham Əliyevə bir məktub göndərməsi məsələsi var. Regionda nə baş verir və Azərbaycan nə etməlidir? Azərbaycan Türkiyənin yanında təbii müttəfiqi Türkiyənin yanında olmalıdır və Türkiyənin addımlarını paralel addımlanmalıdır. Hal-hazırda biz Türkiyə-Rusiya münasibətlərinin yaxınlaşması var. Bu Akkuyu bilirsiniz, elektrostansiyası Erdoğan'ın Putin'in görüşü olmalıdır. Azərbaycan da unutmamalıdır, bilirsiniz Fərid Bey, Amerika okeanı tayındadır. Amma Türkiyə yanımızdadır, Rusiya yanımızdadır, İran yanımızdadır. Yəni, bu dövlətlərlə bizdir, balaca bir ölkəyik. Ona görə biz reallığı nəzərə almalıdır. Və Amerika-Rusiya qarşıdurması da Azərbaycana bir maraqlarına uyğundur. Çünki deyir, böyüklər dalaşanda deyir, bizim bir misaladır, yolçunun bir yolu. Yəni ki, bu məsələdə yəni Rusiya-Amerika qarşıdurması davam etsə və dərinləşsə, məncə Qarabağ məsələsində Azərbaycan üçün imkanlar yaradır. Çünki Ermənistan onda, Amerika Ermənistandakı rıçaqlarını işə salacaq. Və Ermənistan artıq bir sizə, Ermənistanda yenə artıq başlayıblar ki, bu bir sizə Kars müqaviləsinin 100 illiyi bitir, artıq Ermənistan təzədən Türkiyə və Azərbaycana ərazi iddiası qoymalıdır və Kars müqaviləsindən çıxdığını elan etməlidir. Artıq ermənilərdə bu gün abu-hava başlayıb. Bilirsiniz də Kars müqaviləsində vaxtı Kemalist Türkiyə ilə Lenin Rusiyası imzalanmalıdır. Əslində, bu Ermənistanın bu müqaviləyə başqaldırması əslində tək ki, Türkiyə Azərbaycana qarşıdır, həm də Rusiyaya qarşıdır deyə maçdır. Və bizə maraqlarımıza uyğundur ki, Amerika Ermənistanda yüz elemanlarını işə salıb, Ermənistan Rusiya qarşıdırması daha dərinləşsin. Və bu şəraitdəki Amerika Rusiyanın üstünə gəlir, Ermənistanda da Rusiya qarşı demarşlar genişlənir. Bu artıq Azərbaycan üçün imkanlar yaradır ki, Qarabağ məsələsinin həlli növründür. Bilirsiniz, bir böyük ölkənin başçısının, o birisi böyük ölkənin başçısına qatil demək çox ciddi bir məsələdir. Hətta Amerika ilə Sovetlər Rusiyası arasında soyuq müharibənin lap belə ən belə o isti dönəmində belə heç kim bir-birinə ölkə başçıları bir-birinə qatil demirdi. Amma durdu Biden, Trump'a istəyirəm ağılsız deyirdi. Trump belə prezident dövründə heç bir ölkənin başçısına qatil deməmiş. Amma Biden, ağıllı Biden durdu Putin. Bu artıq ciddi məsələdir. Biz sizdə Rusiya səfirini Amerikadan çağırıb bu məsələyə görə. Amma bilirsiniz, bu davam edəcəkmi? Yoxsa bu ancaq söz de o eləsə olacaq? Yox, ona məsələ bitəcək. Orası da var. İndi bizdə artıq bəzilər... Sizin fikrinizə proses gərginləşəcək, yoxsa elə bir söz oyunu kimidir? Fərid Bey, mən o qədər gərginləşməsini gözləməm. Düz gərginləşməsi bizim maraqlarımıza cavab verir. Türkiyənin maraqlarına cavab verir. Çünki yəni, Rusiya ilə Amerika nə qədər qarşı-qarşıya qalacaqsa, Türkiyənin manevr imkanları çoxalacaq. Amma bilirsiniz, burada iki aspekt var da. Biri var sözdən əmələ keçmirsən. Biri varsa sözdə heç nə demirsən, amma əməldəsən. Məsələn, Ronald Reagan'ın vaxtında. Reagan heç kəsə, məsələn, Qarbaçova qatil demirdi. Amma Reagan nə eləmişdi? Sovet Rusiyası Əfqanistanı ordu yeridənlər həmən olmasınız. Müharibə dönəmində söhbət ötən əsrin 80-ci illərin ortasından gedir. Reagan prezidentliyi dövründə Amerikanın, NATO-nun atom sualtı gəmilərini düz Rus-Sovetlər Birliyi sahillərinə qədər çıxartmışdı. Bu açıq aydın Sovetlər SSR-yə bir ultimatum idi, çox ciddi ultimatum məsəl üçün. Biri var məsəl üçün Reagan kimi əməl edirsən, bir də var Biden kimi söz edirsən, bu hələlik əməl eləmirsən. Hələlik biz Biden'dan əməl görmürük, hə, söz var, amma əməl də ola bilər. Amma hələlik sözdür. Ona görə bu əmələ keçəcək ya keçməyəcək. Bunu biz yaxın gələcəkdə görəcəyik. Amma mənim fikrimcə hələlik bunun ciddi əmələ keçməsi mən az ehtimal görürəm. Bir sıra xarici mətbuat yazır ki, İranla PKK arasında bir əməkdaşlıq başlayır. Nə dərəcədə məlumatlısınız və başlayırmı? Və başlayarsa bu proses Qarabağa necə təsir edə bilər? Çünki Qarabağa İran vasitəsilə hələ işğaldan azad olunmamış vaxtında terrorlar daşınırdı və digər proseslər baş verirdi Qarabağda İran vasitəsilə. Bilirsiniz, Fərid bəy, bu PKK ilə İran əməkdaşlığı çoxdan başlayıb. Zatən PKK qurulandan İran olanın PKK silahından hamısı Türkiyə qarşı, hamı istifadə etdi. Vaxt aşırında Rusiya da istifadə etdi, Sovetlər Birliyi, İran istifadə etdi, İsrail istifadə etdi, Almaniya,
Birleşmiş Ştatlar bu daim olub, indi davam edir. Yəni PKK həmişə Türkiyəyə qarşı hamı tərəfindən istifadə edilən bir maşın olub və təliyindən İran bu PKK əməkdaşlığı mövcud, zaten mövcuddur, ha, genişlənə bilərmi? Bu mən az ehtimal görürüm. Çünki biz İran Türkiyənin, İran-İzrail ilə qarşı durmadadır, Amerika ilə qarşı durmadadır. Yəni münasibətlər yaxşı deyil. Bir yəni İranın normal münasibətləri olan ölkə Rusiya və Çindir. Çinin zaten regiona təsiri o kadar çox deyil, Rusiya ilə. Və Türkiyənin növbəti cəhbə açmaq İranın mənə elə gəlir ki, hal-hazırda maraqlarına o kadar cavab vermir. Və Azərbaycana qarşı da eynən. Düşünürəm ki, bu PKK məsələsində İran Türkiyəyə qarşı həssas olacaq və çalışacaq ki, bu məsələdə Türkiyənin özünü qarşısına alınmasın. Çünki biz İranda da bir PJD-dir, PKK-nın bir İran qolunda var. Həm bu problem biz İranla yaşayır. Biz Türkiyə kimi geniş miqyasda yaşamır, amma İranda belə bir Kürt problemi var. Ona görə indiki durumda İran, İsrail tərəfindən zaten Suriyada İranın poligonları İsrailin hədəfindədir. İndiki dönəmdə növbəti Türkiyə qarşı cəhbə açmaq, məncə İranın buna resursları çatması yetməz. ATƏT-in fəaliyyətdə olan sədri Azərbaycana gəldi, Azərbaycanın da İrana səfəri oldu və Ermənistan prezidenti ilə də görüşdü və orada rəsmilərlə görüşdü daha doğrusu. Görünür ki, ermənilər Qarabağdan əl çəkmək istəmirlər və Hayastan və yaxud Artsaq deyə qışqır bağır salırlar. Azərbaycan bu qondarma, yəni Artsaxın bir də baş tutmaması üçün nə etməlidir? Yəni siyasi cəhətdən. Bilirsiniz, Paşinyan iqtidarı üçün Qarabağ problemi artıq həll olunub və ümumiyyətlə o yükdən qurtulmaq istəyir. Əslində Paşinyanı dəstəkləyən erməni halisi də artıq Qarabağ adlı yükdən qurtulmaq istəyir. Və bunun sonu Ermənistanda mitinglər onu göstərdi. Bilirsiniz, Paşinyan qarşısı bir hərbi, bir üsyan cəhdi oldu və xalq başnazirin yanında oldu. Biz iqtidarın da mitinglərini gördük, müxalifətin də, müxalifətin mitingində çox bir az adam var idi. Yalandan çadırlar qoyurlar və s. Amma iqtidarın mitingində daha çox əhali gəldi və əhalinin Paşinyan yanında olduğunu göstərdi. Ona görə Ermənistan erməniləri Qarabağ yükündən qurtulmaq istəyir. Həmən o Artsaq deyilən, həmən o kütlə var bəli, amma o əsasən Qarabağ ermənilərinin və Qarabağ ermənilərinin təsir altında olan kütlədir. Ona görə düşünmürəm ki, onlar hal-hazırda Ermənistana belə bir ciddi təzyiqi var, Ermənistanda belə ciddi onların nüfuzu var və fikrimcə Ermənistan bu kartdan bir dəfəlik qurtulsa yaxşı olar. Çünki Ermənistan çox təhlükəli oyuna girir və bu təhlükəli oyunun nəticəsində Ermənistan Zəngəzuru artıq indiki dünya tərəfindən tanıyan ərazilərini belə itirilmə təhlükəsindən üz-üzə gələ bilər. Bilirsiniz, bu Zəngəzur məsələsi zaten artıq gündəmdədir və get-gedi gündəmdə olmaqda davam edir. Bu barədə mən soruşmaq istəyirəm və Zəngəzur məsələsi Azərbaycan siyasətçiləri tərəfindən bir tələb kimi, bir təklif kimi irəli sürülür və hakimiyyətdən tələb olunur Zəngəzur məsələsinin gündəmə gətirilməsi və özəl də götürür, kütləvi informasiya vasitələrinə açıqlamalar verir. Qarşıdakı illər ərzində biz artıq Zəngəzuru Azərbaycanın ərazisində görə bilərikmi və bu tələb nə dərəcədə real həyata keçirilə bilər? Təbii, bu Türkiyənin güclənməsində nasıl olacaq? Və Azərbaycan hökumətinin düzgün xarici siyasətindən və dünya dəngələrinin dəyişməsindən, yəni dünyada vəziyyət elə ola bilər ki, həqiqətən də Azərbaycan bundan istifadə edə bilər. Türk o qədər güclü ola bilər ki, artıq Ermənistan qurban verilə bilər. Bəli, bu gələcək ola bilər, amma Azərbaycan buna daim hazırlıq vəziyyətdə olmalıdır və hərbi potensialını gücləndirməlidir. Hədəfə Zəngəzur qoyulmalıdır ki, artıq Qarabağ unudulsun, artıq ermənilər bir dəfəlik Qarabağdan əl çəksinlər və hədəfdə Zəngəzur olmalıdır ki, bu Ermənistandakı bu vəziyyətdən Amerika-Rusiya münasibətləri əgər gərginləşsə, Türkiyə-Rusiya yaxınlaşması daha da genişlənsə, Azərbaycan, mən fikrimcə indiki iki hədəfi, siyasi hədəfi Zəngəzur mövzusunu genişləndirmək və qafanı, mehrini tələb etmək, amma buna da paralel hərbi hədəfi Xankəndində antiterror əməliyyatı keçirib, Xankəndini yurisdik sesiyona almaqdır. Əhəd bəy, Ermənistanın baş naziri Nikol Paşinyan növbədən kənar parlament seçkilərinin tarixini açıqlayıb, bu barədə o öz Facebook səhifəsində yazıb və cari ilin iyunun 20-sində keçiriləcəyini bildirib. Bu seçkilər nə dəyişə bilər və Azərbaycanın
buradan götürə biləcəyi qazancılar nə ola bilər bu seçkilərin əslində? Əslində Fərid bəy, o növbədən gələn parlament seçkilərin müxalifət istəmir, Paşinyan istəyir. Çünki Paşinyan bilir ki, bu səhət nüfuzlu reytingi var və qalib gəlməsi və bununla da qalib gəlib bir dəfəlik bu sorunları ortadan qaldırmaq. Bilirsiniz, niyə bu sualı verdim? Çünki Azərbaycan cəmiyyətində belə bir fikir var ki, Ermənistan rəhbərliyinə gələcək növbəti şəxs həmin o 10 noyabr bəyannaməsinin şərtlərinə riayət etməyəcək, bunu pozacaq və yenidən müharibə başlayacaq kimi belə bir fikirlə var. Buyurun, davam edin. Fərid bəy, bunu Putin dediyi kimi, əgər 10 noyabrdan ermənilər imtina etsə, bu ermənilər üçün intihar olacaq. Tək imtina eləsinlər. Biz Allaha da yalvarırıq ki, imtina eləsinlər. Yəni, bu gözəl, bu Azərbaycana bundan gözəl nə ola bilər ki? Yəni ki, amma mən düşünmürəm. Birinci, onun olması üçün gəlib Paşinyan iqtidarına getməlidir. Paşinyan iqtidarını görürsünüz, getmir. Xalq da onun yanındadır, böyük əksəriyyət, tam da olmasa. Seçkilər də olsa çox güman ki, Paşinyan udacaq. Paşinyan iqtidarda qalacaq və 10 noyabrdan Paşinyan çıxan deyil. Hə, lap belədir desə ki, müxalifət hakimiyyətə gəlsə, ya seçki yolu ilə, ya başqa yollarla fərq etməz. Müxalifətin özündə də bilirsiniz də, Ermənistanın baş naziri olmuş insan, onun adı hallanırdı biraz bir müddət əvvəl ki, baş nazir kimi. O özü demişdi ki, o demək deyil ki, biz hakimiyyətə gəlsək, mən baş nazir olsam, biz noyabr məsələsindən razılaşmasını imtina edəcək. Yəni, müxalifətin özündə də bunu bildiriblər ki, olan bir iqtidara gəlməsə, heç də 10 noyabr razılaşmasından imtina edəməkdir. Çünki 10 noyabrın razılaşmasını Ermənistan imtina edəsə, bu Azərbaycanın müharibə səbəbidir. Ermənistan da Azərbaycanla müharibə etsə, növbəti bu dəfə ölümcül zərbələr ala bilər. Və ermənilərin də o qədər ağılsız olduğu düşünmürəm ki, buna gedərlər. Amma tək ki, o ağılsızlığı etsinlər.